Stefan Ristovski 3, Goran Popov 4, Vaşe Şikov. Terme zərbəsinin təyin olunmasını gözləyirdi, ancaq hakim dedi ki, oyunu davam etdirmək lazımdır. Növbəti təhlükəli hücum yalaşa bilər. Qapıya doğru zərbə vurmaq olar. Zərbə və qapçı. Rahid Əmirquliyev oyunu öz üzərinə götürdü və ilk dəqiqələrdən çox təhlükəli bir hücum yalaşdırdı milli komandamızın futbolçuları. Rahid Əmirquliyev Xəzər-Lənkəran komandasının futbolçusu fikir verir. Elnur Allahverdiyev hücuma qoşulur. Fabio Luis Ramim. Ramimin zərbəsi qapçı. Qapçı yaxşı oynayır. Təkrar zərbə vurmaq imkanı olacaqmı? Daha bir zərbə. Yenə də Fabio topa zərbə vurmaq istəyirdi. Rəqib futbolçunun zərbə vurmasına imkan vermədi. Növbət təhlükəli hücum. Oyundan kənar vəziyyət yoxdur. Hakim bildirir ki, oyunu davam etdirmək lazımdır. Rafəliyev ötürmə vermək lazımdır. Frans Malov top istəyir. Çertakanov zərbə. Top qapının yanından keçdi. Seçmə oyunu zamanında baş verib və daha doğrusu iki rəsmi oyun. Şumolovski Trajkovski ilə oynayır. Trajkovski topladı. Qarşındakı futbolçu Trajkovskinin zərbəsi Kamran Ağayev ikinci cəhddə topu tutdu. Kamran Ağayev iki cəhddə topa yələndi. İlk cəhddində bir qədər topu əlindən buraxmışdı ancaq. Qapıya doğru zərbə və çox adi bir epizodda Makedoniyalılar indi hesabı açırlar. Təəssüf, müdafiədə ani bir boşluq. Goran Pandev müdafiəçilərimizin səhvindən məharətlə istifadə edir. Bəli, mən qeyd etmişdim belə. Işıl Sadıq onu ötürməsi və son anda top qapıya doğru getmədi. Pakovski də səhvə yol vermişdi və hakim Alexey Kulbakov 90 dəqiqəlik mübarizəni başa vurdu. Azərbaycan-Makedoniya beynəlxalq yoldaşlıq görüşündə dalğa